Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Təhsilə dair verilişi başladı. Hər kəsi ekran qarşısına dəvət edirəm. Xaricdə təhsil almaq istəyənlər, xüsusən siz daha diqqətli olun. Çünki bu buraxılışımızda, bu saatımızda daha doğrusu biz xaricdə təhsil haqqında danışacağıq. Və xaricdə təhsil almaq istəyənlər hara müraciət etməlidir, hansı sənədləşmə həyata keçirilməlidir və ümumiyyətlə digər bəzi nüanslar var ki, bilirəm ki, bu da sizi maraqlandırır. Məhz bu suallara aydınlıq gətirəcəyik. Və studiyamızın təbii ki, qonağını təqdim edim. Qonağımız ITCC Xaricdə Təhsil Mərkəzinin rəhbəri Şərif Salmanovdur. Şərif bəy, sizi salamlayıram, xoş gəlmisiniz. Və mən suallara keçid almamışdan öncə, elə verilişin əvvəlində, hörmətli tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, bilirsiniz ki, hal-hazırda ölkəmiz, gözə görünən bir düşmənimiz var, erməni düşməni. Onlarla bizim əskərlərimiz cəbhədə döyüşürlər, layiqli cavablarını verirlər. Amma bir də bir düşmən var, artıq dünya mübarizə aparır bu düşməndən, gözə görünməz bir düşməndir. COVID-19 virusu dünyada olduğu kimi bilirsiniz ki, mart ayından başlayaraq pandemiya elan olundu və bizim ölkəmizdən də yan keçmədi təbii ki. Onu nəzərinizə çatdırım ki, COVID-19 virusu hələ də var, mövcuddur, ölkəmizdə də var və getdikcə dinamikasında artım müşahidə olunduğundan maskanı taxmağı unutmayın, maskalardan mütləq istifadə edin. İctimai nəqliyyatda, ümumiyyətlə, toplum yerlərdə maskaların istifadəsi mütləq şərtdir. Çünki hələ ki, düzdür, bilirsiniz ki, dünyada alimlər bir çox ölkələrdə virusun məhv olması üçün müxtəlif vaksinlar üzərində çalışır. Amma tam dəqiq hələ bir çalışma ortaya qoyulmuyor. Var düzü çalışmalar. Amma hələ ki, maskalardan istifadə olunmalıdır. Sosial məsafə qorunmalıdır. Toplum yerlərə getmək lazım olmadığı müddətcə, yəni belə deyək, çəkinmək lazımdır. Və bir də təbii ki, müxtəlif, yəni bütün müəssisələrdə, nəinki müxtəlif, bütün müəssisələrdə hərarətin ölçülməsi mütləq vacib şərtdir ki, bizim televiziyada da mütləq budur. Məhlullar var, dezinfeksiya edici məhlullar, əllərimiz mütləq onunla dezinfeksiya olunmalıdır. Əllərimizi yumalıyıq, hardasa 20 saniyə, 30 saniyə yaxşıca sabunla əllərimiz yuyulmalıdır ki, biz bu gözə görünməz düşmənə ən azından indi bu cür qalib gələk. Yəni, başda bunu xatırlatmaq istədim Şərif bəy. Bilirəm ki, siz də, baxın, indi hal-hazırda xaricdə təhsil mərkəzi olaraq sizin qəbul olan sizin şirkət tərəfindən tələbələr var ki, indi onlayn sizdə dərs alırlar. Siz, bax, necə hazırlaşmışsınız bu pandemiya dönəminə? Mən ilk əvvəl bütün Azərbaycan xalqını salamlayıram və bu iki düşmənimizlə mübarizədə möhkəm olmağı arzulayıram və bu gözə görünməz düşmənimizlə mübarizədə təbibin və nazirlər kabinetinin çıxartdığı qərarlara riayət etmək lazım, mütləq şəkildə maskalardan istifadə etmək lazımdır. Bu, hər bir vətəndaşın borcudur. Ən azı öz sağlamlığını fikirləşmək üçün. Yəni, toplu yerlərdə, nəqliyyat vasitələrində olarkən, hər hansısa bir ofisə daxil olandı. Məsələn, Xəzər televiziyasında mən daxil olanda, hərarətim ölçülür. İstənilən yerdə, yəni o dezinfeksiya üçün məhlullardan istifadə olunur. Bu da məsələn, ən rahat Xəzər televiziyaya biz gələndə bilirik ki, burada heç bir problem olamaz. Problem yaşanmayacaq. Çox doğru qeyd edirsiniz. Və məsəl üçün, burada biz qonaq qəbul etdiyimiz tədris mərkəzləri də hər zaman nümayiş etdirirlər ki, onlar da hazırdırlar və siz də bilirəm ki, bu bütün tədbirlərinizi görmüşsünüz. Belə, başlayaq artıq xaricdə təhsillər danışaq. Çünki elə məhz bu pandemiya ilə bağlı bilirik ki, bütün dünyada universitetlər qeydiyyatını açıq saxladı, qeydiyyat vaxtlarını uzatdı. Bəziləri oktyabrın sonuna qədər, hətta bəziləri bilirəm ki, noyabrın ortalarına qədər belə uzadıblar. Siz ITCC Xaricdə Təhsil Mərkəzi olaraq hansı ölkələrə xaricdə təhsili təşkil edirsiniz? ITCC Xaricdə Təhsil Mərkəzi olaraq artıq 12 ildir ki, Azərbaycanda fəaliyyət göstərir və vətəndaşlarımızın xaricdə Rusiya, Türkiyə, Ukrayna və Gürcistanda tələbə adı qazanmağına yardımcı oluruq. Və tələbələrimiz qəbul olduqları universitetlərdə müvəffəqiyyətlə oxuyub, bitirirlər. Geri döndükdə isə onlara verilən diplom Azərbaycan Respublikası Təhsil Naziri tərəfindən rəsmən tanınır. Və diplomun tanınmasında xüsusi ITCC olaraq xüsusi köməyimizi göstərir, sənədləşmələrin hazırlanmasında müraciətdə. ITCC olaraq Gürcistan, Rusiya, Türkiyə və Ukraynaya attestatla heç bir imtihan vermədən qəbul həyata keçiririk. Qəbullarımız oktyabr ayının sonuna qədər.
diğer ülkelerde ise yani Ukrayna ve Türkiye ise noyabrın axırına kadar sonuna kadar kabullarımız var. Demek kabul olan şahslar sərhədlər bağlı olduğuna göre həmin ölkənin arasına gedə bilmirlər. Onlar ayağını kabul olurlar. Ancaq pandemiya ile alaqadar deməli məsafəli təhsil sisteminə müraciət edirlər, yəni onlayn təhsil alacaqlar. İnşallah pandemiya bitdikdən sonra sərhədlər açıldıqdan sonra həmin tələbələr daxil olduqları ölkəyə gedirlər. Yəni tərəfimizdən nümayəndəmiz vasitəsilə aparılır, yataqxana ilə təmin olunur və öz dərs davamiyyətlərini həmin ölkənin arasında həyata keçirəcəklər. Elə bəs pandemiya qalib gəlmək üçün, normal həyatımıza geri dönməyimiz üçün mütləq şəkildə qoyulan, hətta mən deyərdim bu dünyada bir qayda qoyuldu ki, maskalar, tibbi maskalardan istifadə olunmalıdır. Maskalardan, dezinfeksiya edici məhlullardan mütləq istifadə edin ki, pandemiya tez qalib gələ. Xaricdə təhsil almaq istəyən tələbələr var ki, daha doğrusu gənclərimiz var, abituriyentlərimiz var ki, məhz onlar o ölkənin ərazisində həqiqətən dərslərə gedərək ənənəvi şəkildə, ənənəvi qaydada dərsləri ala bilsinlər. Ümumiyyətlə, Şərif bəy, statistika məsəl üçün indi bu vaxta qədər yəqin ki, özünüzdə bir statistika apardınız. Oğlanlar mı, qızlar mı daha çox üstünlük təşkil edir ki, xarici üst tuturlar? Yəni, xaricdə təhsil almaq istəyən abituriyentlərin arasında çoxluğu oğlanlar təşkil edir. Yəni, bu da ola bilər, bəlkə mentalitetimizdən irəli gələn bir şeydir. Və ən çox müraciət dövlət qardaş Türkiyəmiz dövlətinə müraciət edirlər və orada da dövlət universitetlərinə qəbullarımız hal-hazırda davam edir. Noyabrın sonuna qədər qəbullarımız olacaq Türkiyəyə və ən əsası, deməli, qəbul olan şəxslər həmin ölkənin ərazisində daxil olub, orada öz təhsillərini aparacaqlar. Hal-hazırda Türkiyəyə təyyarə yolla getmək mümkündür, heç bir problem yoxdur. Yəni, atistatla heç bir imtihan vermədən sadaladığım 4 ölkəyə, Gürcistan, Rusiya, Türkiyə və Ukraynaya atistatla heç bir imtihan vermədən qəbul həyata keçirik və noyabrın sonuna qədər bu qəbullarımız davam edəcək. Ümumiyyətlə, öncəki illərə nəzər salsaq, bu il yeni fakültələr, yeni ixtisaslar varmı, daxil etmişsinizmi bu seçimdə? Bir də daha çox hansı ixtisaslara müraciət olunur? Deməli, ən çox müraciət, məsələn, Türkiyədə işlətmə, iqtisadi, sosial bilimlər ixtisaslarına müraciət olunur. Ukraynada, Ukrayna Daxili İşlər Akademiyasının, yəni bizim hamımızın polis akademiyası tanıdığımız bir akademiyadır. Orada hüquq fakültəsində, qiber mühafizə, çevik polis ixtisaslarına müraciətlər olur. Gürcistanda isə neft qazdır, beynəlxalq münasibətlərdir, iqtisadiyyatdır, turizm ixtisaslarına daha çox, bir də IT texnologiyalar, yəni kompüter mühəndisliyinə daha çox müraciətlər olur. Yəni, belə deyək, hər o 4 ölkədə həm universitet, həm ixtisas seçimi geniş olduğundan, istər müasir, belə deyək ki, ixtisaslar var ki, onlara daha çox müraciət olunur, daha çox tələb var, həm onlara müraciət edə bilirlər, amma bilirik ki, məsəl üçün tip, yəni həmişədən uzun illərdir ki, seçilən fakültələrdəndir ki, deyirsiniz ki, Gürcistanda da çox müraciət var bu fakültəyə. Gürcistanda, deməli, Tiblis Dövlət Tibb Universitetinə qəbulumuz davam edir. Deməli, Tiblis Dövlət Tibb Universitetinin verdiyi diplom və 2 dənə sertifikat verir oranı bitirdikdə. Amerika sertifikatı və Avropa sertifikatı. Yəni, həmin universiteti bitirdikdən sonra Avropada və Amerikada diplomun təhsilinə ehtiyac qalmır və ya birbaşa oxuya bilər. Və 3-cü kursdan, əgər deməli, tələbə Avropada öz təhsilini davam etdirmək istəyirsə, Gürcistan Dövlət Tibb Universitetinin tələbə mübadiləsi var. Məsələn, Almaniyada illik təhsil haqqı 0, yəni heç bir ödəniş ödəmədən 3-cü kursdan Almaniyada gedib təhsil ala bilər. Yəni, tibb təhsilini Almaniyada davam etdirib, Almaniyada diplom ala bilər. Aha, deməli, Gürcistanda Tbilisi Dövlət Tibb Universitetini bitirdikdən sonra... Yox, 3-cü kursda. Yəni, 3-cü kursu bitirdikdən... 3-cü kursu bitirdikdən sonra Almaniyada davam etdirmə, təcrübə kimi həm də, yəni şansları var. Şansları var. Gözəl bir proqramdır və Tbilisi Dövlət Tibb Universiteti Avropada və Amerikada sayılıb seçilən bir tibb sahəsində olan bir universitetdir. Yenə deyirəm, onların verdiyi diplomun Avropada və Amerikada təhsilindən heç bir ehtiyac yoxdur. Deməli, Şərif bəy, gəlin buna bir daha aydınlıq gətirək. Çünki bilirsiniz ki, ölkəmizdə istər oğlanlar, istər qızlar tibbə çox müraciət edirlər. Bu, əslində, yaxşı bir haldır. Çünki tibb sahəsi də nə qədər inkişaf etsə ölkəmizdə, nə qədər gənclərimiz bu sahədə
özünü təsdiq etsə, ölkəmiz üçün o qədər müsbətdir. Deyirsiniz ki, Gürcüstanda 3-cü kursdan etibarən köçürmə yolu ilə Almanya'da davam etdirmək olur təhsilini, həm də tibb üzrə. Burada eyni mi kursda davam edirlər, yoxsa necə olur bu? Mən deyim, deməli, 3-cü kursu bitirdikdən sonra, əgər tələbə oxuduğu müddətdə alman dilinə hazırlığına gedir və C2 sertifikatı alır, həmin C2 sertifikatını əsasında Almanya'da istədiyi universitetdə, yəni Berlində, Kölündə, Düsseldorfda, tibb universitetlərinə deməli, öz sertifikatını təqdim edir və oxuduğu universiteti ora məktub göndərir və həmin universitetin məktubu əsasında 4-cü, 5-ci və 6-cı ili həmin Almanya'da oxuya bilər və illik təhsil haqqı orada sıfırdır. O sertifikat təqdim olunan sonra pulsuz oxuyur və rezidenturasında orada davam etdirə bilər. Sadəcə, Gürcüstan Dövlət Tibb Universitetinin Avropa ölkələrindən, yəni bu İsveçrəyə də aiddir, İngiltərəyə də aiddir. Sadəcə orada digər ölkələrdə ödəniş ödəyirlər, ancaq Almaniyada pulsuzdur yəni. Bax, görürük ki, necə şanslar var. Yetər ki, siz oxumaq istəyin, amma həqiqətən oxuyun. Çünki görürük ki, bir də alman dilindən sertifikat almaq lazımdır. Hər şey ümumiyyətlə insanın beyninin məhsuludur, əziyyətinin, zəhmətinin məhsuludur. Biraz əziyyət çəkərsiniz, məqsədiniz olar. Məqsədə gedən yolda əziyyət çəkərsiniz. Alman dili öyrənərsiniz. Tip elə də asan bir ixtisas deyil, fakültə deyil. Mütləq yaxşı çalışmağınız lazımdır. Amma bir də tibb fakültəsini seçənlər bilirəm ki, onlar üçün təcrübə çox önəmlidir. Məsəl üçün, əgər deyək ki, biz indi Gürcüstandan danışırıq, amma bilirik ki, qardaş ölkə Türkiyədə, Türkiyənin tibb sahəsi çox-çox inkişaf edib. Hətta Avropada, dünyada ən lider yerlərdədir. Orada bilirəm ki, gedənlər çoxdur, ona da toxunacaq. Amma elə deyək ki, Gürcüstan olsun ya Türkiyə olsun, orada təcrübə harada keçirilir? Xəstəxanalardan mı, yoxsa necə? Deməli, Türkiyədə tibb universitetli, tibb ixtisaslarına qəbullarımız artıq bitib, sadəcə fizioterapiya və həmşirəlik və ebelik, yəni ginekologiya ixtisaslarına qəbullarımızda yer var. Türkiyədə müraciət etsinlər, köməklik göstərəcək. Deməli, Türkiyə tibbi dünyada öncülər yerdə deyil, yəni öncüdür, birinci yerdədir, belə deyək. Avropadan da çox inkişaf edib Türkiyədə tibb ixtisası həddindən artıq və buna görə biz çox sevinirik, qardaş ölkəmiz. Dünyada tibb sahəsi ilə lider bir ölkəyə çevrilib. Deməli, Gürcüstanda da, yenə deyirəm, alınan diplom, əgər tibb ixtisası 6 il tələbə 6 il oxuyur, 6 kursdan ibarətdir. Deməli, ikinci kursdan sonra sırf onlar, deməli, həmin dövlətin dövlət xəstəxanalarında başlayırlar təcrübə almaq. Yəni, orada, belə deyək, təhsil 2 il universitetin daxilində gedir, ancaq 3, 4, 5, 6-cı kurslarda isə ancaq xəstəxanalarda olursan, praktikada olursan. Yəni, universitetlə əlaqə çox azalır həddindən artıq. Daha çox təcrübəyə üstünlük verir. Bunun üzərində niyə bu qədər dayandıq? Çünki, hörmətli tamaşaçılar, bilirsiniz ki, bax, indi müharibə gedir ölkəmizdə və təbii ki, müharibə gedən ölkədə əsgərlər arasında da təbii haldır ki, yaralı ola bilər və tibbdə təhsil alan bizim gənclərimiz artıq təhsilini başa vurub, hətta xəstəxanalarda çalışan həkimlərimiz var ki, xarici ölkələrdən, elə qardaş Türkiyə ölkəsində, yəni bizim soydaşlarımızı deyək ki, Türkiyədə təhsil alıb və ya Gürcüstanda və ya digər ölkələrdə, hətta onlar oradan qayıdıb gəldilər Azərbaycanımıza, döyüş bölgəsinə, sərhədyanı bölgələrimizə, rayonlarımıza gedərək orada bizim əskərlərimizə xidmət göstərirlər və bu alqışlaması bir haldır ki, bizim insanlarımız bu qədər vətənpərvərdir və elə Şərif bəy də keçən verilişlərimizə qeyd etmişdi ki, sizin şirkət vasitəsilə, buyurun bu haqda danışaq. 36 nəfər qardaş Türkiyədən tibb ixtisasında təhsil alan tələbələrimiz vətənimizə, vətənimizin dar gündə onlara yardıma gəldi. 36 nəfərdən 12 nəfəri ATC vasitəsilə Türkiyənin dövlət universitetlərində tibb ixtisası üzrə qəbul olub təhsil alan tələbələrdir. Biz də bununla fəxr edirik. İnşallah qələbə bizimlədir. Yəni, inşallah bu il dünya koronavirus pandemiyasından, biz də 2 dənə virus pandemiyasından canımızı bitirəcəyik. Həm koronavirusdan, həm də erməni virusundan bizi inşallah... Bəli, bu başqa cürdə ola bilməz. Çünki bizim, belə deyək də, həm əskərlərimiz, həm hərbiçilərimiz, eyni zamanda bütün vətəndaşlarımız, hansı sahədə olursa olsun, bu tibb sahəsi olsun, müəllimlərimiz olsun və hamını bura şamil edirəm. Biz bir olduq, bir yumruq olduq, həmrəy olduq və birgə
düşmənlərə qarşı o qeyd etdiyiniz həm erməni virusu olsun, pandemiya virusu, bu COVID-19 virusu olsun, bir olaraq onlara qarşı mübarizəmizi aparırıq. Ona görə qələbə mütləq bizim olacaq. Ermənilər artıq məğlubiyyətlə barışmalıdır. Ən az ona görə ki, onlar görürlər ki, Azərbaycan xalqı öz Ali Baş Komandanın ətrafında necə sıx barışıblar. Yəni bizim ən böyük qələbələrimizdən birincisi Ali Baş Komandanın ətrafında möhkəm birləşib və öz torpaqlarımızı bu erməni virusundan qurtaracaq. Bu başqa cür ola da bilməzdi. Çünki biz haqq yolundayıq. Biz bizə aid olanı istəyirik. Başqalarının nə torpağında, nə heç bir şeyində gözümüz yoxdur. Çünki bizim ölkəmiz o qədər zəngindir ki, hər bir şey özümüzdə var. Ona görə yəni başqa bir şeyə ehtiyacımız yoxdur. Sadəcə bizim olanı bizə qaytarın. Və bir də mən tamaşaçılarımızın nəzərinə bir şey çatdırım ki, hörmətli tamaşaçılar, müharibə gedir və müharibə həm döyüş bölgəsində gedir, həm də informasiya müharibə gedir. Dezinformasiyalara, yəni yalancı təxribat yönlü məlumatlara inanmayın. Çünki bilirsiniz ki, düşmən o qədər şərəfsizdir ki, həm döyüşdə, yəni döyüş meydanında şərəfsizlik edir. Həm də təbii ki, bu informasiya sahəsində də yalan informasiya yayaraq, hətta belə deyək də bizim strukturlarımızın adından, dövlət strukturlarımızın adından yalancı informasiya yayırlar. Heç birinə inanmayın. Sadəcə Ali Baş Komandana və dövlət kanallarımıza, Xəzər televiziyasına və digər kanallarımıza verilən məlumatları məhz buradan təqib edin. Müdafiə ən önəmlisi, onu çatdırım ki, döyüşlərlə bağlı ən dəqiq informasiya Müdafiə Nazirliyinin saytlarında yerləşdirilir. Oradan bütün məlumatları əldə edə bilərsiniz. Və biz də bir vətəndaş olaraq, mən buradan müraciət edirəm, çağırış edirəm ki, biz də bir azərbaycanlı olaraq, mütləq deyil ki, əlimizə silah götürməmişiksə, bu bir xanımlara da aiddir, tələbələrə də aiddir və hər kəsə, bütün vətəndaşlara informasiya cəhbəsində aktiv olun və haqq səsimizi, doğru məlumatları dünyaya çatdıraq ki, dünya ən azından bəlkə-bəlkə insafa gələr və göz yummaz Ermənistanın Azərbaycana törətdiyi bu təxribatları qarşısında. Yəni, bilirsiniz, Şərif bəy, biz əgər təhsildən danışırıqsa, biz əgər xaricdə təhsildən danışırıqsa, buradan biz gənclərimizə, xaricdə təhsil alacaq tələbələrimizə bunları buradan aşılamalıyıq. Bizim tələbələrimiz, abutrentlərimiz, gənclərimiz gedirlər xaricdə təhsil almağa və bir də Azərbaycanı orada təmsil etməyə və layiqincə təmsil etməlidirlər. Azərbaycanın səsini, haqq səsini orada təbliğ etməlidirlər. Yəni, bu, hər bir vətəndaşın borcudur. Belədir mi? Bəli. Ən böyük müharibələrdən biri də informasiya müharibəsidir. Bütün şəxslər bu sahədə çox ehtiyatlı olmalıdır və ehtiyatlı olmalıdır. Ən əsas da dezinformasiyalara inanmamalıdır. Ancaq rəsmi xəbərlərə, bir də sağ olsun cənab prezident öz Twitter səhifəsində bütün informasiyalar özü şəxsən bölüşür. Bölüşür, bəli. Yəni, heç bir əlavə informasiya və dezinformasiya inanmaq lazım deyil. Şərif bəy, yeri gəlmişkən, bax, siz şəhid ailələri, Qarabağ qazilərinin ailələri və hal-hazırda hərbi çağırışda olan ailələrə dəstək kampaniyası həyata keçirirsiniz. Bu kampaniyadan danışaq. Deməli, kampaniyamız bu il ilk gündən başladı, davam edir. Yəni, heç bir kriteriya və limitlər yoxdur. Tələbə sayı nə qədər çox olsa, biz onunla qəbul edirik və onunla şərəf duyuruq ki, bizim deməli, qazi ailələri, şəhid ailələri və hal-hazırda ailədən bir nəfər hərbi xidmətdədirsə, döyüşlərdədirsə, biz onların evladlarına sadaladığım 4 ölkə üzrə heç bir əlavə xidmət almadan onları həmin dövlət universitetlərinə qəbulləndiririk. Türkiyə, Gürcistan, Rusiya və Ukrayna, onlar ancaq və ancaq illik təhsil haqlarını ödürlər, deməli, xidmət haqqından azad olunurlar. Müraciət etsinlər və biz onları kömək göstərməyimizi özümüzə borc bilirik. Və ümumiyyətlə, xaricdə təhsil almaq istəyirsinizsə, istər Gürcistan, Ukrayna, Türkiyə, Rusiya, bax bu ölkələrdə istənilən universitet, istənilən fakültet, çünki seçim genişdir, müraciət edə bilərsiniz ITCC xaricdə təhsil mərkəzinə. Bütün sənədləşmə işləri, bütün ora, yəni belə deyəndə, hal-hazırda pandemiya da düzdür, amma növbəti aylarda və ya növbəti tədris ilində ola bilər. Sizin ora getməyiniz, yerləşməyiniz hamısı ITCC xaricdə təhsil mərkəzi tərəfindən həyata keçirilir. Atistatla heç bir imtihan vermədən. Şərif bəy, mən sizə təşəkkürümü bildirirəm. Verişimiz sona çatdı. Hörmətli tamaşaçılar, xatırladıram ki, studiyamızın qonağı ITCC Xaricdə Təhsil Mərkəzinin rəhbəri Şərif Salmanov idi. Qısa reklam fasiləsindən sonra proqramımız davam edəcək.
Bəli, hörmətli tamaşaçılar, reklamlar bitdi, biz isə davam edirik. Və hörmətli tamaşaçılar, demək, bir çoxlarınız artıq bilirsiniz ki, xaricdə təhsil almaq üçün, xüsusən də Türkiyədə təhsil almaq üçün və yaxşı, prestijli universitetləri seçim edə bilərsiniz və oraya qəbul ola bilərsiniz. Ən əsası da arzuladığınız, istədiyiniz fakültə və ixtisası seçə bilməyiniz üçün mütləq şəkildə YÖS proqramına yiyələnməlisiniz. Türkiyədə universitetlər məhz YÖS proqramına yiyələnən və bu imtihandan yaxşı keçib nəticə göstərən abituriyentləri belə universitetlərə qəbul edirlər. Bunun üçün də təbii ki, nə etməlisiniz? Yaxşı bir tədris mərkəzini seçib YÖS proqramına hazırlaşmalısınız. Bu cür tədris mərkəzlərindən biri də KAF Akademidir. KAF Akademidə nəinki YÖS, həm də SAT, həm də ALES proqramlarına hazırlıqlar var. Və onu da qeyd edim ki, burada hazırlıqlar tam fərqli şəkildə həyata keçirilir. KAF sistemi deyilən bir sistem vasitəsilə həyata keçirilir ki, məhz elə bu haqda da biz danışacaq bu saatımızda. Studiyamızın qonağı KAF Akademinin direktoru Barış Ayhan yayımlarının Azərbaycan üzrə həll tərəfdaşı Kadir Güvənərdir. Kadir bəy, salamlayıram sizə. Selamlar. Kadir bəy, biraz öncə biz video çarx izlədik efirə girməmişdən öncə. Bu KAF Akademidə keçirilən dərsləri idi. Və mən gördüm ki, sizin dərslərinizdə, tələbələrinizdə, daha doğrusu abituriyentləriniz, şagirdləriniz hamısı maskalardan istifadə edib və sizin özünüz də orada var idiniz. Çünki siz bir müəllimsiniz və özünüz də maskadan istifadə etmişsiniz ki, çox-çox vacib bir məqamdır. Buradan da müraciət edirik. Nəinki şagirdlər, bütün vətəndaşlar bir nəfər kimi, ictimai nəqliyyatda, toplum yerlərdə, hər yerdə maskalardan, tibbi maskalardan istifadə edin. Dezinfeksiya edici məhlullardan mütləq əllərinizə istifadə edin. Həmçinin əllərinizi mütəmadi olaraq, deyərdim ki, gigiyenasına riayət edin. Sabınla haradasa 20-30 saniyə müddətində yuyun ki, bu gözə görünməz düşmən bir dəfəlik həm bizim ölkədən, həm ümumiyyətlə bütün dünyadan yoxa çəkilsin. Elbette. Kadir bəy, haqlayan mı? Elbəttə ki, haqlısınız. Biz elimizdən gələni fazlasıyla yapalım ki, dediğiniz gibi korona bizim hayatımızdan çıxsın və biz normal arzuladığımız hayata geri dönelim. Bizim Bəli. Kursumuzda da, şahsi hayatımızda da yapmamız gereken bütün kurallara riayet etmek. Hem kendi kursumda hem de dışarıda üzerime düşen her şeyi yapıyorum. Talebeler derse girmezden evvel de gereken hijyenik malzemelerden, ateş ölçerden ve bunların haftalık ateş ölçer değerlerini kontrol edip valideynlere malumatını veriyoruz. Bunu niye hatırladırıq? Çünkü yəqin ki artık sizin de məlumatınız var ki, haradasa bu COVID-19 virusunun dinamikasında bir artım var. Gəlin elə edək ki bu artım olmasın. Necə ki bir müddət öncə eniş var idi əslində və indi görürük ki artım müşahidə olunur. Ona görə tez dərhal yəni biz hərəkətə keçməliyik, onu üstələməliyik. Bizim de üstələyə biləcəyimiz bir tək şey var. O da ki maska taxmaq, əllərimizi davamlı olaraq ümumiyyətlə bütün gigiyenamıza diqqət yetirmək. Bu qədər. Və KAF Akademi bir neçə gündür artıq biz tamaşaçılarımıza sizin haqqında məlumat veririk. KAF sisteminin mükəmməl mən deyərdim bir sistem haqqında məlumat veririk. Gəlin giriş eləyək. Bax sizin Türkiyədə də burada da tələbələriniz var. Daha doğrusu abituriyent və şagirdləriniz var. Onları da biz nümayiş etdirəcəyik. Amma YÖS imtahanlarının önəmindən qısaca verək ki tamaşaçılarımız bilsinlər. YÖS imtahanı üniversitelere giriş için özellikle Azerbaycan'dan Türkiye'ye gitmek isteyen öğrencilerin girmesi gereken en vacipli imtihandı. Bu imtihanı her üniversite kendisi bağımsız olaraktan istediği günde ve istediği tarihte yapıyor. Bu tarih pandemisiz bir dönemde genelde Mayıs ayından sonrasına tekabül ediyor. Biz de bu imtihana talebeleri hazırlayıp üniversiteye gönderiyoruz. Bu üniversitede üniversite imtihanında toplam 3 tane fenden veriliyor. Birinci fen riyaziyat. En önemlisi riyaziyat, hendese ve mantık olmak üzere. Hı-hı. Dediğim gibi Türkiye'den Azerbaycan'a gitmek isteyen, özür dilerim, Azerbaycan'dan Türkiye'ye gitmek isteyen öğrencilerin girmesi gereken en vacipli imtihan YÖS imtihanı oluyor. Bəli. Və birazdan biz əslində video çarxı izlədik. Sizin dərslərinizi necə keçirsiniz onu. Birazdan da bunu izləyəcək. Və KAF sistem deyilən bir sistem var ki, siz təbii ki, YÖS proqramına hazırlıq. Paytaxtımızda tədris mərkəzləri var ki, tətbiq edirlər. Evet. Yəni, yoxdur deyirlər. Amma sizdə xüsusi bir metodika ilə tətbiq edilir. Bu hansı metodikadır? Ümumiyyətlə, dərslərinizi nə qədər davam edir? Dərslərinizi neçə şagird iştirak edə bilir? Tabii. Və orada sizin bilirəm ki, ən
ənənəvi qara lövhədən istifadə etmişsiniz. Başqa bir cihaz vasitəsilə siz dərsləri izah edirsiniz. Bunun önəmi də çox vacibdir, vurğulayacaq. Çünki orada bilirəm ki, daha çox sualların cavabı cavablandırıla bilir. Bax, bu haqda məlumat verin. Bizim sistemimiz KAF sistemi. KAF sistemi kendi kitaplarımız üzere, kendi kitabımızın bir öğrenci en iyi şekilde anlayacak formatta hazırlanmış kitaplarla verilen bir eğitim formatı. Burada gördüğünüz gibi bizim kitaplarımızda tablet usulü geçilen sistemle derslerimizi geçiyoruz. Burada toplam bir sınıfta iştirak eden talebe sayısı 6. 6 talebeyi geçmeme kaydıyla derslerimiz özel okul formatında ilerletiliyor ve bu şekilde talebenin kitap üzerinde nereye dikkat etmesini, kitap üzerinde nerelere hususi rey getirmeleri gerektiğini bir bir vurguluyoruz. Bu bizi doğal olarak talebeye konuyu çok iyi hakim bir şekilde anlatmayı, daha fazla sual görmeyi ve buna benzer birçok şey de bizi diğer kurslardan ileriye taşıyor. Bəli. Və bu çox rahatdır, çünki lövhədə artıq çıxıb nəyisə izah edib ona da vaxt sərf etməyə gərək qalmır. Orada siz yazırsınız və yazdığınız anda da həmin ekranda görünür. Kitaplar dediniz, Barış Ayhan yayımları kitaplarından istifadə edirsiniz. O kitapların görüntüləri də var, onu da nümayiş etdirəcək. Və üstəlik kitapların video yazısı var, bunu da nümayiş etdirəcək. Əslində elə bax bu sistemin vacibliyi bundadır ki, deməli kitabdan əlavə, siz düşünün ki, kitabın video yazısı var. Birə-bir, əslində mən istərdim ki, deməli, Qadir bəy, biz elə birazdan bu video çarxı yayımlayaq, Behzad hocanın, artıq mən də bilirəm, onun görüntüsü gəlsin, izah etsin dərsi və ondan sonra biz danışaq, üzərinə danışaq. Aha, buyurun. İstersen ben anlatırken bir yandan durdurup yazmak istiyorsan yaz. İstiyorsan bir sütunu komple dinle benden. Ondan sonra çözüm dokümanından bakarak yaz onları. Nasıl rahat ediyorsan öyle yapabilirsin ama mümkünse benim en çok istediğim arkana yaslanıp hiç bölünmeden kalemi eline almadan dinlemen. Şarttır ve mutlaka bunu yapmalısın demiyorum. Çünkü bazı öğrenciler bazen o kadar konsantre dinliyor ve bir yandan da yazabiliyor ki onların da akışını bozmak istemiyorum. Ama benim ağzımdan çıkan hiçbir şeyi, kalemimin ucuyla işaret ettiğim hiçbir noktayı kaçırmamanı istiyorum. Bunu sağla yeter ki. Rakam ve doğal sayı kavramıyla başlıyoruz. Sayıları ifade etmeye yarayan kümesinin elemanlarına rakam denir. Kim onlar? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bəli, hörmətli tamaşaçılar, biraz əvvəl də qeyd etdiyim Barış Ayhan yayımlarının kitablarının bu video yazısıydı. Yəni, kitabın içərisində olan mövzular bir də müəllim tərəfindən video yazı şəklində sizə izah edilir. Yəni, gəldiniz kursda, dərsi aldınız, 50 dəqiqədə dərslərinizdə bildiyim qədər. Ondan sonra yadınızdan çıxan bir məqam, diqqətinizdən qaçan bir məqam varsa, yenidən açırsınız və video format şəklində olan mövzuları dinləyirsiniz. Belədir mi? Əlbəttə. Tamamı öyle. Aha. Çok da üzgün ifade ettiniz. Bizim zaten şirket olarak yapmak istediğimiz, yaptığımız şey buydu. Barış Ayhan yayınlarına ait olan matematik ve geometri kitaplarını Behzad Rasuli anlatıcılığıyla özel ders formatında anlatmak. Kitapta mesela şu an görmüş olduğumuz hisse temel kavram bir hissesi. Temel kavram bir hissesi ENNEVİ kuralda kursta müellim tarafından anlatılır. Şu an ekrana gelen uygulama testi de öğrencinin evdeki tapşırığıdır. Bunu biz ENNEVİ kuralda kursta anlatmıyoruz. Benim anlattığım uygulama testi plus benim anlattığım uygulama testlerinin, çok özür dilerim, temel kavramların tamamını ben derste anlatıyorum. Öğrenci başa düşmediğinde eve gidip hem uygulama testlerini hem temel kavramları Behzad Rasuli tarafından tekrar tekrar dinleyebiliyor. Kitabın en sonunda, birazdan ekrana gelecek, en sonunda da her konunun ahırında
bir sınav imtihanımız var. Hı-hı. Talep o sınav imtihanına da iştirak edip mevzunun ne kadarını başa düştüğünü hem biz hem validen hem de kendisi görebiliyor. Mən düşünürəm ki, mükəmməl valideynlərin də ürəyincədir. Çünki bəzən bilirsiniz ki, şagirdlər bəhanə edə bilirlər. Dərsi başa düşmədim, anlaya bilmədim və anlaya bilmədinizsə, demək, girəcəksiniz sayta və bu saytdan, amma onu da qeyd edim ki, yalnız KAF Akademinin şagirdləri, abuturiyentləri yararlana bilir. Əgər qeydiyyatdan keçmişsinizsə, siz mütləq yararlana bilirsiniz. Və Kadir bəy, sizin yüzlərcə, minlərcə tələbələriniz, şagirdləriniz var və tələbələriniz var. Çünki siz hazırladığınız şagirdlər öz növbəsində gələcəkdə artıq tələbədirlər. Və onlardan biri də bilirsiniz ki, son dönəmlər, ümumiyyətlə, bax, bu müharibədə Gəncə bizim üçün onsuz da əziz bir şəhərdir. Bizim ikinci ən böyük şəhərlərimizdən biridir və müharibədə bizi çox həssas nöqtəmizdən erməni düşməni Gəncəmizi vurdu. Dinç sakinlərdən ölənlər, yaralananlar oldu. Amma oradakı sakinlər dik, məğrur öz həyatlarını davam etdirirlər və heç bir düşmən, erməni düşməni, heç bir düşmən onları yerindən tərpədə bilməz. Evet. Və həmçinin də şagirdləri. Bilirəm ki, sizin Gəncədən də çox şagirdləriniz, abituriyentləriniz var. Onlardan birinin bir video müraciəti var. Evet. Həm sizə, həm tamaşaçılarımıza. Gəlin bir onu izləyək, sonra söhbətimizi davam etdirək. Salam, mən Eliana, 11-ci sinif tələbəsiyəm və Gəncədən qoşuluram. Gəncədən qoşulmama baxmayaraq, KAF Akademinin bu yaratdığı yəni, sistem nəticəsində dərslərimə rahat qoşulabilirəm və bunu bildirmək istəyirəm ki, KAF kitablarında olan suallar mükəmməl səviyyədədir. Yəni, xüsusilə işlənilmiş, hazırlanmış suallardır. Hansı ki, imtihan vaxtı bizə yəni imtahanda verilə biləcək suallar suallara yaxın, hətta onlar səviyyəsində olan suallardır. Ona görə yəni KAF Akademi bu barədə çox əladır. Həm hazırlaşma müəllimlərin başa salma stili, onları anlatma şəkli çox yəni tövsiyə olunandır. Eyni zamanda müəllimlərin yanaşma şəkli və mən Kadir Hocaya buradan təşəkkürümü bildirmək istəyirəm. Və buradan Gəncəmizə salam göndəririk, buradan Gəncəllərimizə salam göndəririk və deyirik ki, hər an, hər dəqiqə fikrimiz, ürəyimiz, qəlbimiz sinyalınızdadır. Sizinləyik, heç nədən qorxmayın, heç nədən narahat olmayın. Evet. Və o qeyd etdi ki, Eliana xanımın adı da, Eliana'dır. Qeyd etdi ki, bir il öncə hazırlaşıb, sadəcə indi gələ bilmədiyi üçün sizin həmin, bax, bu video formatda olan dərslərinizdən, bəli. Bu haqda istərdim danışaq. Bax, bizim bir dənə tələbəmiz də olacaq. O artıq tələbədir, Türkiyədən olacaqdı. Onu da biz nümayiş etdirəcəyik, yəqin ki. Hazır olsa, bəli, onu da nümayiş etdirəcəyik. Bu haqda danışaq. Tabii, Eliana Gəncəli bir öğrencimdi və Gəncədən Bakıya gələ bilmədi. Özellikle bu son dönemlerde olan olaylardan ötürü de buradan gerçekten Rabbim Azərbaycanın şanlı ordularına zafer nasip etsin. Karşımızda gerçekten hiçbir etik kurala riayet etmeyen, hiçbir ahlaki değerleri olmayan bir terör grubu var. Ben bunu devlet olarak adlandırmıyorum. Terör grubu var. Azerbaycan'da olan öğrencimiz Eliana da çok çok savatlı bir öğrenciydi. Geçen yıl da çok savatlıydı ve bu yıl da ben Gence'den gelemediğini işitince hiçbir problem olmadan kitapları çap eyledim ve Gence'ye çattırdım. Ondan sonra sistemi verdikten sonra da hiç Bakü'ye gelmesine gerek kalmadan oradan kendi kendini kursunu idare edebildi. Tabii ki bunun sistem kontrolü, ne kadarını izledi, ne kadarına hakim, ne kadar ilerledi, programa ne kadar dikkat etti, hepsini ben buradan Bakü'den kontrol edebiliyorum. Çünkü sizin bak bu online platforma var saytınızda, həmin dərslilərin online video yazı şeklinde platforması olduğu için siz hem de izleyebilirsiniz ki həmin abituriyentiniz ne kadar derse izleyip, ne kadar derse hem de orada ki sınav imtihanları da var, onları da ne kadarını həll edib, mənimsəyə bilib, bunların hamısını izləyə bilir. Və digər video görüntümüzü də izləyək. Tamam. Buyurun. Merhaba arkadaşlar, ben Melik Talha Akdoğan. TOB Ekonomi ve Teknoloji Üniversitesi'nde ekonomi okuyorum. Bu sene kazandım tam burslu olarak. Sınava hazırlanırken online platform üzerinden hazırlandım. Herhangi bir dershaneye ya da kursa gitmedim. Matematik için de KAF yayınlarını kullandım. Behzat Hoca'nın dediklerini harfiyen uyguladım.
Bizi zor soru çözdüğünde bu soruları yıldızlayın. Birkaç hafta sonra tekrar dönün. Çözebiliyorsanız çözün. Çözemiyorsanız tekrar videoyu izleyin diyor. Ve dediklerini harfiyen yaptım. Verdiği ödevleri teker teker işledim. Bütün hepsine yapamadıklarıma açtım. Videolarda zaten çok ayrıntılı bir şekilde anlatıyor. Hala videolarda anlamıyorsanız yorumlar kısmına yazabiliyorsunuz altta. Bu çok güzel bir özellik. Bence birkaç gün içerisinde dönüş yapılıyor hemen size. Bunları da kullandım anlamadığım sorular olduğunda ya da aklıma takılan bir şeyler olduğunda. Bu kitabı ben arkadaşlarımdan öğrendim. Derece yapan arkadaşlarımdan. Çapa Tıp Fakültesinde okuyan arkadaşım da bu kitabı kullanarak sınava hazırlanmıştı. Türkiye 332.'si olmuştu. O benden bir sene önce sınava girmişti. Ben de onun tavsiyeleri üzerine bu kitabı aldım. Ve gerçekten hani formülleri sizlere ezberletmiyor. Nereden geldiğini anlayabiliyorsunuz. Hani onları açıklıyor zaten. Videolar zaten çok kısa. O da çok güzel bir özellik. Kesinlikle. Çünkü hani normalde bir video açıyorsunuz yarım saat sürüyor. Siz hani artık sıkılıyorsunuz. Odağınız dağılıyor ama burada videolar 3'er dakika oluyor. Hemen açıyorsunuz, izliyorsunuz ve hemen arka sayfaya döndürüyorsunuz. Orada 8 soruluk bir tez soru yani 8 soruluk testler oluyor. Ve anlattığı şeylerin benzerlerinden soru soruyor. Birinci soru çok basit 2 3 4 diye zorlaşarak gidiyor 8. soruya kadar. Hani bu şey, ve ödevler kısmında da 12 testlik şeyler oluyor. 12 çarpı 12 olan testler var. Başka kitabı kullanmanızı gerektirecek hiçbir şey olmuyor. Bence gönül rahatlığıyla bu kitabı alıp sınava hazırlanabilirsiniz. Ben yaptım ve başardım. Teşekkür ediyorum. Çok güzel. Biz de sevinirik ki artık sizin abituriyentleriniz tələbə adını Evet. kazanırlar. Türkiye'de təhsil almaq istəyirsinizsə xüsusən də YÖS imtahanları çox önəmlidir. Amma YÖS imtahanlarını necə hazırlaşacaqsınız bu da çox önəmlidir. Çünki xüsusi metodika vasitəsilə Evet. siz daha yaxşı nəticələr əldə edə bilirsiniz. Belədir mi? Elbette ki öyle. Yani bizim kursumuzun zaten çok iyi bir noktaya gelmesinin sebebi kitaplarımızın çok çok kaliteli yazılması. Plus bir de Behzat Hoca ile ve bizim Ennevi Kayda'da anlattığım usullerle öğrencinin aydın olmayan hiçbir yeri kalmıyor. Riyaziyatta ve matematikte. Bizim kitabı zaten hazırlamadaki maksadımız her öğrenciye birebir ferdi riyaziyat ve hendese hocası vermekti ve biz bunu başardık. Yani bu Melih'i hatırlıyorum. Melih çok başarılı bir öğrencidir ve Top Ekonomi Üniversitesi'nden burs alan yegane öğrencilerden biridir. Yatakhanası da pulsuza geldi. Çok başarılı bir öğrenciydi. Çok iyi yerlere geldi. Teşekkür ederim ve siz de yaxşı neticeler elde ederek məhz Türkiye'de en prestijli üniversitelere arzu ettiğiniz fakültelere kabul olmak istiyorsanız mütləq YÖS imtihanlarına yaxşı hazırlaşın. Xüsusi KAF sistem vasitəsilə mən düşünürəm ki bu mümkün olacak. Teşekkür ederim geldiğiniz için. Hörmətli tamaşaçılar, KAF Akademinin direktörü Barış Ayhan yayımlarının Azərbaycan üzrə hər tərəfdaşı Kadir Güvenər studiyamızın qonağıydı. Belə hörmətli tamaşaçılar, yenidən görüşmək ümidi ilə deyirəm, sağ olun.